Aleykümselam ve rahmetullahi ve berekatuhu. Qarda sual verdi ki, dəstəmazsız cənazə namazı qılmaq olar. Alimlər ixtilaf ediblər bu məsələdə. Bəzi alimlər deyirlər ki, olar və bəzi alimlər də deyirlər ki, olmaz. Olmaz deyən alimlər ona görə deyirlər ki, yəni belə deyək ki, onun bu məsələdə heç bir tərəfin açıq, aydın, sarih bir dəlili yoxdur ki, cənazə namazında dəstəmaz alınmalıdır və ya yox. Sadəcə, hər alim öz iştihadına görə bu məsələyə hökm qoyub. Olmaz deyən alimlər deyirlər ki, çünki deyir ki, bunun da adı namazdır və namazı da dəstəmazsız qılmaq olmaz. Və Peyğəmbər s.ə.v. də bu namazı cənazə namazı adlandırıb, şəriət burada bu namazı cənazə namazı adlandırıb. Aydındır. Və onlar deyən alimlər də deyirlər ki, yox, bu namaz hökmündə deyil, çünki bunun rukusu, səcdəsi yoxdur. Bu, sadəcə ölüyə olan bir duadır. Və buna görə də bu namazda dəstəmazın olması vacib deyil, deyirlər. Allah aləm bu görüşlər içərisində daha doğru, daha salamatı, həmçinin ehtiyata daha yaxın olan odur ki, dəstəmazın alınması görüşündə olan alimlərin rəyidir ki, yəni ki, insan cənazə namazı olsa belə dəstəmazda olmalıdır. Barakallahu fikum.